Azərbaycan prezidenti İlham Əliyev və Belarus prezidenti Aleksandr Lukaşenko mətbuatda bəyanatlarla çıxış ediblər. Əvvəlcə Azərbaycan prezidenti İlham Əliyev çıxış edib. Уважаемый Александр Григорьевич, уважаемые гости, дамы и господа. Ещё раз Александр Григорьевич, от всего сердца приветствую вас в Азербайджане. Hörmətli Aleksandrqriqoriyevic, hörmətli qonaqlar, xanımlar və cənablar. Aleksandr Grigorievich, siz Azərbaycanda bir daha səmimi qəlbdən salamlayıram. Sizin səfəriniz ölkələrimiz arasında dostluq münasibətlərinin daha da inkişaf etməsi üçün çox böyük əhəmiyyətə malikdir. Səfər dünən başlanıb. Dünən biz ətraflı söhbət apardıq. İkitərəfli gündəliyə aid praktiki olaraq bütün məsələləri, hətta regional problemləri müzakirə etdik. Mən Dağlıq Qarabağ münaqişəsi həll edildikdən sonra yaranmış vəziyyət barədə Aleksandr Grigorievichi məlumatlandırdım müzakirə etdiyimiz bütün məsələlər barədə tam qarşılıqlı anlaşma var. Bu gün də danışıqlar davam etdi. Biz xarici işlər nazirlərinin hətta belə nümayəndə heyətlərinin üzvlərinin iştiraki ilə geniş tərkibdə ətraflı söhbət apardıq. Bizim münasibətlərimiz artıq zamanın sınağından çıxıb. Bu münasibətlərin çox yaxşı tarixi var. Biz qarşılıqlı əlaqələrimizin bütün dövrlərində həmişə münasibətlərimizin inkişafı ilə bağlı məsələləri həll etmişik. Bizim aramızda heç vaxt həll edilməmiş və ya hazırda operativ müdaxilə tələb edən məsələlər olmayıb. Biz hədəflərimizi çox dəqiq müəyyən etmişik. İcraçılara konkret tapşırıqlar vermişik və qarşıya qoyulmuş məsələlərin reallaşdırılmasına nəzarət etmişik. Bundan ötürü müntəzəm görüşlər keçirmişik və keçirəcəyik. Mən dəfələrlə Belarus Aliksandr Qriqoriyevicə sə Azərbaycan səfər edib. Bizim görüşlərimiz müntəzəm xarakter daşıyır və yenə də belə olacaq. Pandemiya ilə əlaqədar bir qədər fasilə yaranıb, lakin vəziyyət imkan verən kimi biz Aliksandr Qriqoriyevici salamlamğa çox şadıq və Azərbaycan səfər etməsi barədə dəvətimizi qəbul etdiyi üçün ona təşəkkürümü bildirmək istərdim. Siyasi baxımdan müntəzəm sürətdə həm dövlət başçıları, həm də xarici siyasət idarələrinin başçıları səviyyəsində məsləhətləşmələr aparılır. Biz fəal əməkdaşlıq edirik, beynəlxalq strukturlarda bir-birimizi dəstəkləyirik və gələcəkdə də belə edəcəyik. Bu gün hökumətlər arası komissiyaların həmsədrləri və nümayəndə heyətlərinin üzvləri görülmüşlər barədə məruzə etdilər. Nazirlər və nümayəndə heyətlərinin üzvləri dünən görüşdülər. Xüsusilə də dünənki gün həm də münasibətlərimizin daha da möhkəmlənməsi məsələlərinə həsr edilib. Əmktədövləyəsinin şaxələndirilməsi və artırılması çərçivəsində gələcək əmktədövləyəsinin konkret istiqamətləri müəyyən edilib. Ötən ləmpətə dövrəsi xeyli artıb, lakin bu əsas etibarı ilə Belarusa xam neftin çatdırılması hesabına mümkün olub. Bu ilin 1-ci rübində xam neftin çatdırılması daha böyük həcmdə davam edib və düşünürəm ki, keçən ilki həcmə əhəmiyyətli dərəcədə üstələyəcək marşrut artıq testlənib və layihə qarşılıqlı faydalıdır. Təbii ki, biz bu sahədə əməkdaşlığı genişləndirmək, məsələn, energetika sahəsində əməkdaşlığın genişləndirilməsi məsələlərini nəzərdən keçirmək niyyətindəyik. Yəni Belarusun neft ayırma zavodlarına təkcə xam neft çatdırmaqla kifayətlənməyəcəyik. Biz Qarabağda işğaldan azad olunmuş ərazilərin bərpasında bir sıra istiqamətlər üzrə həm şəhər salma, həm infrastrukturun yaradılması, kənd təsərrüfatının inkişafı sahələrində Belarus şirkətlərinin gələcək iştiraki ilə bağlı məsələləri ətraflı müzakirə etdik. Biz dünən də bu gün də Belarusun aqroşəhərciliklər yaradılması sahəsində təcrübəsini geniş müzakirə etdik. Mən Aleksandr Qriqoriyevçə məlumat verdim ki, Qarabağ yaşıl enerji zonası elan edilib və birinci ağıllı kənd layihəsi praktiki olaraq həyata keçilməyə hazırdır. Əlbəttə bu sahədə Belarusun təcrübəsi nəzərə alınmaqla bu istiqamətdə işləmək çox maraqlı olardı. Mən daha sonra dedim ki, biz ərazilərin bərpası işlərinə yalnız dost ölkələrdən olan şirkətləri cəlb edəcək. Belarus da Azərbaycan üçün belə ölkədir. Qarabağın bərpası layihələrində üç dost ölkədən olan şirkətlər artıq işləyirlər. Ümidvarıq ki 4-cü ölkə Belarus olacaq. Biz bu səbəbdən məsləhətləşmələri davam etdirmək üçün Azərbaycan hökumətinin üzvlərinin Belarusa səfərləri barədə artıq razılıq əldə etmişik. Sənaye kooperasiyası bizim münasibətlərin çox böyük segmentidir. Hökumətlər arası komissiyanın həmsədrləri layihələrin uğurla həyata keçirilməsi barədə bizə məruzə ediblər. Aleksandr Qriqoriyeviclə Biz bu layihəni Belarus traktorlarının yığılmasından başladıq. Sonra başqa istehsalatlara, avtomobillər, yük maşınları, kombaynlər, avtobuslar və bizim Yaşıl Qaraqabğ zonası konsepsiyası çərçivəsində işimizə çox yarayacaq elektrobuslar istehsalını da nəzərdə tuturuq. Alternativ enerji mənbələri yaradılmasında Belarus şirkətlərinin iştiraki ilə bağlı məsələləri də müzakirə etdik. Bir sözlə, görüləcək işlər çoxdur. Mən bu gün də dünən də qonaqlara dedim ki, Erməni işğalından azad edilmiş ərazilərin sahəsi Люксембургdan 4 dəfə böyükdür. İşin həcmini təsəvvür edə bilərsiniz. Bu ərazidə hər şey dağıdılıb. Bizim hazırladığımız ilk nəşrin bir nüsxəsini Aleksandr Qriqoriyevə təqdim etdim. Həmin nəşrdə bizim azad etdiyimiz şəhərlərin işğaldan əvvəlki fotoşəkilləri və Erməni işğalçılar tərəfindən həmin torpaqlarda törədilmiş vandalizmin və barbarlığın fotoşəkilləri var. Hesab edirəm ki, müzakirədən sonra inkişafla bağlı vəziyyət bütövlükdə müsbət səciyyəyə gələndirilə bilər. Mən müzakirədən sonrakı vəziyyətin inkişafına, bizim yanaşmalarımız və bu vaxtda bizim təsəvvürümüz barədə Aleksandr Qriqoriyevçi məlumatlandırdım. Şübhəsiz, Azərbaycanın mövqeyini bildirdim ki, biz belə hesab edirik və reallıq da belədir ki, Dağlı Qarabağ müzakirəsi nizamlanıb. Azərbaycan onu müstəqil surətdə nizamlayıb. BMT Təhlükəsiz Şurasının 4 qətnaməsini yerinə yetirib. Bu qətnamələr 27 il ərzində kağız üzərində qalıb və təəssüf ki, onların İmplementasiya sə mekanizmi işə salınıb. Minsk qrupunun həmsədr ölkələrinin Erməni tərəfinə müraciətlə işğala son qoymaq çağırışları da yerinə yetirilməyib. Həmsədrlərin status-kuonun qəbul edilməzliyi barədə bəyanatları Ermənistan tərəfindən eşidilməyib. Ermənistanın başa gələnlərin təqsirkarı məs 20 il ərzində ölkəni uçuruma aparan Ermənistan rəhbərliyidir. İkinci Qarabağ müharibəsi Ermənistan ordusunun alçaltdıcı məğlubiyyəti və tamamilə darmadağın edilməsi ilə başa çatıb. Bunun əsas təqsirkarları Ermənistanda bundan əvvəl hakimiyyətdə olanlardır. Biz tarixin bu səhifəsini çevirmək istəyirik. Biz etimad tədbirlərinin möhkəmlənməsinə və bu gün həm Azərbaycan, Ermənistan, Rusiya baş nazirlərinin Müavininləri səviyyəsində üçtərəfli işçi qrupu çərçivəsində, həm də qonşu ölkələr, Türkiyə və İranla bizim məsləhətləşmələrimiz çərçivəsində müzakirə edilən nəqliyyat logistika layihələrinə istiqamətlənmişik. Birəli ilə Zəngəzur dəhlizi reallığa çevrilir. Biz çoxtərəfli əməkdaşlığa ümid bəsləyirik. Əlbəttə Belarus bizim dostumuz, sınaqdan çıxmış tərəfdaşımızdır. Təbii ki, biz onun təkşi işğaldan azad edilmiş ərazilərin bərpasında fəal iştirakına görə yox, həm də Ermənistanın tərəfdaşı, Ermənistanla bərabər Avrasiya iqtisadi birlikinin və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvü, eləcə də Azərbaycanın yaxın dostu, dünyada nüfuzlu ölkə kimi fəal iştirakına ümid bəsləyirik. Əlbəttə mən əminəm ki, o gələcəkdə Ermənistanla Azərbaycan arasında əlaqələrin nizamlanmasında mühüm rol oynaya bilər. Mən Aleksandr Qriqoriyeviçə onda dedim ki, Minsk şəhəri ilə bağlı bir format artıq keçmişdə qalıb. Minsk qrupu mövcuddur, lakin münaqişə nizamlanıb. Minsk qrupunun nə ilə məşğul olacağı bizə hələ məlum deyil. Biz onlardan kreativ ideyalar gözləyirik. Bizim xarici işlər naziri mənə bu gün məruzə etdi ki, Minsk qrupunun fəaliyyəti ilə bağlı mənim dünənki şərhimdən sonra həmin qrup bəyanat verib. Təbii ki, mən o bəyanatla tanış olacam, lakin necə deyərlər, məduram ki Minsk şəhəri ilə bağlı bütün başqa formatlar sülhyo ilə nizama salacaq Biz Ermənistanla münaqişəni demək olar ki, 30 il müddətində sülh yolu ilə nizamlamaq istəyirik. Danışıqlar prosesinə sadiq olmağımız da bizim niyyətlərimizə dəlalet edir. Buna görə də münaqişənin hərbi-siyasi yolla nizamlanmasında təqsirkar əlbəttə işğalçı ölkədir. Əgər onlar müharibədən əvvəl və hətta müharibə dövründə də bizim ərazilərimizi tərk etmək barədə mənim çağırışlarıma, ısrarlı tələblərimə qulaq assaydlar, müharibənin nəticələri Ermənistan üçün bu dərəcədə ağır olmazdı. Bütün təqsir onlardadır. Biz adaləti o cümlədən tarixi ədaləti beynəlxalq hüququ bərpa etdiyi və BMT təhlükəsiz şurasının qətnamələrini yerinə yetirdiyi. Xüsusilə Aleksandrqriqoriyeviç, sizi bir daha ürəkdən salamlayıram. Sizin rəhbərliyinizlə qardaş Belarus xalqına yeni uğurlar, yeni zəfərlər diləmək istəyirəm. Siz öz ölkənizi inkişaf, tərəqqi yolu ilə inamla irəli aparır, sabitliyi təmin edirsiniz. Biz də dostlarınız kimi həmişə sizin yanınızdayıq və həmişə sizin yanında olacağıq. Bir də xoş gəlmisiniz və sizə xoş əhval-ruhi arzu edirəm. Düşünürəm ki, bu gün komandalarımıza verdiyimiz impulslar bizi daha geniş miqyaslı əməkdaşlıqlara aparacaq. Sağ ol. Хорошего настроения. И думаю, что вот все импульсы, которые мы дали сегодня нашим командам, они будут вести нас ещё к более масштабному сотрудничеству. Спасибо. Sonra Belarus prezidenti Aleksandr Lukaşenko bəyanatla çıxış edib. Жэм хангидариш, благодарю вас за добрые слова, которые вы сказали в адрес белорусского народа, мой адрес. Hörmətli İlham Heydər oğlu, Belarus xalqının ünvanına. Mənim ünvanıma dediyiniz xoş sözlərə görə sizə təşəkkür edirəm. Həqiqətən, prezidentlə biz dünən və bu gün münasibətlərimizi hər tərəfli təftiş etdik. Həll etməli olduğumuz məsələləri nəzərdən keçirdik. Həm Azərbaycan tərəfindən, həm də Belarus tərəfindən bizim nazirlər çox yaxşı işləyiblər. Bu gün həmsədrlər görülmüş işlər barədə məruzə etdilər. Nazirlər yaxşı işləyiblər. Bugünkü dialoqumuzdan sonra bu iş hələ də davam edəcək. Hörmətli İlham Heydər oğlu, bu səfər müddətində bizim dövlət nümayəndə heyətini əhatə edən ənənəvi dostluq şəraitinə görə səmimi təşəkkürümü bildirirəm. Bu dialoqun gedişində Biz Belarus ilə Azərbaycan arasında münasibətlərin strateji xarakterini bir daha təsdiq etdik və qeyd etdik ki, beynəlxalq gündəlik barədə bizim aramızda praktik olaraq heç bir fikir ayrılığı yoxdur. Dünyada vəziyyəti dəyərləndirmələrimiz tamamilə üst-üstə düşür. Dünya iqtisadiyatında böhran, pandemiya və ən başlıcısı perspektiv üçün birmənalı olmayan proqnozlar şəraitində gələcək birgə fəaliyyət barədə aydınlıq var. Biz sabah, birisi gün nələr olacağını bilmirik. Son vaxtlar bizim münasibətlərimizdə əhəmiyyətli irəlləşmələr olub. Mənim dostumla görüşlərimizin açıq və səmimi şəraitini çox yüksək qiymətləndirirəm. Bizdə həmişə belə olub. O dedi ki, biz müntəzəm olaraq bir-birimizin dövlətlərinə səfər edirik. Mən bura 5-ci dəfə də gəlmişəm. İlham Heydər oğlu bu və ya digər məsələlərin həlli üçün 5 dəfə Belarusda rəsmi səfərdə olub. Dağlıq Qarabağ münaqişə zonasında hərbi əməliyyatların tamamilə dayandırılması barədə razılaşmaları səmimi qəlbdən alqışlayırıq. Bu mühüm siyasi qərar regionda möhkəm sülhün təməl olmalıdır. Мы искренне приветствуем договорённости о полном прекращении военных действий в зоне Нагорно-Карабахского конфликта. Это важное политическое решение, которое должно стать основой прочного мира в регионе. Belarus prezidenti Aleksandr Lukaşenko qələbə münasibəti ilə dövlət başçısına artıq təbriklərini çatdırdığını deyib, 30 il davam edən və onun da qeyd etdiyi kimi bu dəhşətli fəciənin bitməsinin Azərbaycan və Ermənistan xalqları üçün önəmini vurğulayıb. Moyu pozitsiyu znayet ves mir i znayet azerbayshanskiy armyanskiy narod. Ya vsegda iskhodil ot zhizni. I vot Hamdi Ədədəş idariş dəima onunla olmuşam. Mənim mövqeyimi bütün dünya bilir. Azərbaycan və erməni xalqları da bilirlər. Mən həmişə həyata əsas götürmüşəm. İlham Heydər oğlu həmişə şahid olub. Hələ onun atası Heydər Əliyev ilə görüşlərdə bu barədə söhbət düşəndə mən həmişə sual edirdim. Deyin, Qarağaçdakı insanlar son hadisələrə, bu hərbi əməliyyatlara qədər daim zülm altında yaşadıqlarına görə xoşbəxtlərmi? Orda onlara yaxşıdırmı? Birdə ki, orada Sovet dövründə olanların 1/10 hissəsi, bəlkə də daha az hissəsi qalib. Dözülmə səyahətdir. Deməli bu problemi necəcə həll etmək lazımdır. Mən həmişə açıq danışmışam. Bəzən tənqid atəşinə məruz qalmışam, amma bu problemi necə həll etməyin lazım olması barədə öz mövqeyimi bildirmişəm. İlham Heydər oğlu tam səmimi və açıq şəkildə dedi ki, bu problemi sülh yolu ilə həll etmək istəyirik. Mən bütün bunların şahidi və tərəfdarı olmuşam. Bu gün isə mən həqiqətən Azərbaycan xalqını, həm də Ermənistan xalqını onların tarixində bu kədərli, ən azı kədərli dövrün başa çatması münasibətilə təbrik etmək istəyirəm. Əhsən prezidentə. O dedi ki, biz tarixin bu səhifəsini çevirmək istəyirik. Mənim mövqeyim, mənim arzum var. Allah eləsin, bu bəla sovuşsun. Ermənistan və Azərbaycan xalqlarının qəlbində kin-küdurət izləri qalmasın. Mən əminəm ki, dostum və qardaşım ermənləri əsla sıxışdırmayacaq, onlarla hesabı çürütmək Bizə sormaq fikrinə düşməyəcək. O savadlı, mədəni insandır. Mən həmişə deyirəm ki, Sovet dövründə o bizim Sovet İttifaqının ən yaxşı ali məktəbini, Moskva Dövlət Beynəlxalq Münasibətlər İnstitutunu bitirib. O post-sovət məkanındakı prezidentlər arasında ən savadlı, ən mədəni insandır. Mən həmişə bu barədə də açıq danışmışam. Yəni mən həmin suala cavab vermişəm. Mən hər iki xalqı təbrik etmişəm. Bu problemin həllində onun çox böyük rolunu qeyd etmək istəyirəm. Dünən İlham Heydər oğlu ilə söhbətdə dediyimiz kimi, indi onun necə hisslər keçirdiyini düz duymuşam. Düşünmək olardı ki, bəli, qələbə qazanılıb, məsələ həll edilib, vəssalam. Amma ertəsi gün yuxudan oyanıb və fikirləşdim ki, bu yalnız ilk addımdı. Sahəsi Lüksemburgdan 4 dəfə böyük və ya Livanın sahəsinə bərabər, hər halda Livanın kiçik olmayan bu ərazilərdə hələ nə qədər işlər görülməlidir. Bu daha uzunmüddətli və çox çətin epopeya olacaq. Очень хотелось Территория в четыре раза больше Люксембурга, или равная Ливану, не меньше Ливана. Это будет еще более длительная и тяжелейшая эпопея. Очень хотелось бы, чтобы это была мирная эпопея. Александр Лукашенко Азербайджану против, после этого увидел, что будет много вещей. Что случилось? И вчера я вамGetData сказал, вы должны знать, что белорусы занимали определённую позицию, которая приветствуется президентом. Мен bunlara ona görə deyirəm ki, dünən İlham Heydər oğlu na demişəm. Siz bilməlisiniz ki, Belaruslar prezident tərəfindən alqışlanan müəyyən mövqe tutublar. Biz bundan sonra da özümüzü konstruktiv aparacağıq. Azərbaycan rəhbərliyi də bilməlidir ki, Belaruslar etibarlı dostlar və etibarlı insanlardılar. Bizim razılığa gəldiyimiz bütün məsələlər reallaşacaq. Mən nazirlərə ki kimi demişəm ki, hər kəs buradan müəyyən həcmdə işlə getməlidir. Belarus naziri burada özünə iş tapmalıdır. Xüsusən ona görə ki, prezident Belaruslular üçün onların son dərəcədə zəngin ölkədə işləmələri üçün qapıları geniş açıb. Bu gün mən açıq etiraf etməliyəm ki, yaxşı mənada həyərlənmişəm ki, Azərbaycan təhcizə məsələn Böyük Vətən Müharibəsi illərində Sovet İttifaqını xilas etmiş çox böyük qaz və neft ehtiyatları demək deyil. Mən tarixdən yaxşı bilirəm. Faşistlər Bakı neftini ona görə canatırdılar ki, bizim ordumuzu bu neftdən ayırsınlar. Onda işimiz bitərdi. Lakin sən demə Azərbaycanın dəmir filiz ehtiyatları. Müxtəlif hesablamalara görə həcmi 15 milyard dollara qədər olan böyük qızıl filiz ehtiyatları da varmış. Ona görə də bu çox zəngin, perspektivli ölkədir. Onun böyük gələcəyi var. Zıldə ruddə bolşiye zapasy, aş do 15 milliardov dollarov zapasy po raznym otsenkam. Po etom zhe pokateyshaya strana, perspektivnaya strana i u neyo bolshoye budushche. Prezident Aleksandr Lukaşenko münaqişənin başa çatmasında Azərbaycan prezidentinin rolunu bir daha xüsusi vurğulayıb. Boğuşdu vse eto Zəkonçuluq. Prosta molatsy. Allah şükür, hər şey bitib. Sadəcə sağ olun ki, bitirdiniz və əminəm ki, siz tarixin bu səhifəsini çevirəcəksiniz. Azərbaycan məsələyə bu cür yanaşmaqla Azərbaycanda yaşayan ermənilərin boyunlarını əyməyə hazırlaşmır. Ax onlar təkcə Qarabağda deyil, başqa yerlərdə də yaşayıdılar. Azərbaycanlılardan kimilərin isə erməniləri təqdir etməsi barədə məlumatlar əsaslısızdır. Mən belə nümunələr görməmişəm. Siz bizi haraya çağırsanız, hər cür kömək göstərəcəyik. Biz öz variantlarımızı təklif edəcəyik. Мы будем предлагать свой вариант. Belarus prezidenti əlaqələrimizin inkişafında Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyevanın rolunu xüsusi qeyd edərək, eyni zamanda onun işğaldan azad olunmuş ərazilərimizin bərpası və ölkəmizdə pandemiya qarşı mübarizədə fəaliyyətini yüksək qiymətləndirib. В вопросах торгового экономического сотрудничества и Əlbəttə, ticarət və iqtisadi sahədə əməkdaşlıq kooperasiyanın daha yüksək mərhələsinə keçid, müştərək müəssisələr, texnologiyanın verilməsi və burada Azərbaycanın lazım olan lakin ənənəvi Sovet dövründə və indi də maliyyə olmadıqları istehsalatlar yaradılması barədə danışdıq. Buyurun, biz bura, xüsusən işğaldan azad olunmuş və bərpa ediləcək ərazilərdə birgə müəssisələr yaratmağa hazırıq. Которые освобождены и которые надо будет восстанавливать. Bu baxımdan Belarus prezidenti ölkəsinin Azərbaycanla birgə çiyinçinə və məsuliyyətlə fəaliyyət göstərməyə hazır olduğunu vurğuladı. Очень много посвятили времени по анализ ситуации э пандемической и постпандемической. Pandemiya və postpandemiya şəraitində vəziyyətin təhlilinə xeyli vaxt sərf etdik. Biz səhərdən etibarən Belarus əhalisinin kütləvi peyvəndlənməsinə başlayacağıq. Vaksinlər özümüzünküdür. Russiya Federasiyasının Sputnik və texnologiyası əsasında yaradılıb. Biz ölkədə yarım milyon doza vaksin istehsal edəcəyik. Bu qədər vaksini özümüz istehsal edə bilməyəcəyik. Bu vaksini Azərbaycanla bölüşməyə hazırıq. Sənaye, kənd təsərrüfatı, ağac emalı, informasiya texnologiyaları, səhiyyə, turizm sahələrində kooperasiya əlaqələrinin inkişafı üçün böyük potensial var. Bizdə daha çox sayda gənclərin təhsil alması üçün nə lazımdır, edəcəyik. Vaxt gələcək, biz Azərbaycanın təcrübəsini öyrənəcəyik. Yaxşı ali məktəblər çoxdur. Lap çoxdur. Yeri gəlmişkən bildiyimə görə sizin oğlunuz da Bakıda orta məktəbi bitirib və indi ali məktəbdə oxuyur. Onun çoxu və qəssətə ya tak pənimoyu i mlaşənki vaş uje Baku zakonçılı. Bakıda ali məktəbi bitirib, orduda xidmət edib. <laughs> Bunu bilirik. Bu onun baş ucalığıdır. Da, oxudu Bakıda. Yəni yaxşı vuzə əslində prezident öz oğlunu Bakıdadır <laughs> vuzə Bəli, Bakıda oxuyub. Yaxşı ali məktəblər var. Əgər prezident öz uşağını Bakıdakı ali məktəbdə oxudursa, deməli dəyərli ali məktəbdir. Vaxtilə biz də bunu qeyd etmişik. Elmi-texniki sahədə qarşılıqlı əlaqələrimizi dərinləşdirmək üçün yaxşı perspektivlər görünür. Hərbi sənaye kompleksinə gəldikdə isə Belarusun keçmiş müdafiə naziri, indiki səfir burdadır. O, sərhədlərdən başlamış ta bizim istehsal etdiyimiz müasir vasitələrə qədər hər şeyi bilir o istənilən məsələni həll edə bilər və nazilər də eşitdilər. Səfirin istənilən tələbi hərbi sənaye kompleksi sahəsində reallaşdırılacaq. Bizim bacarığımız və Azərbaycandakı dostlarımıza lazım olan bütün istiqamətlər üzrə. İlham Heydər oğlu. Pandemiyaya və başqa qorxulu məqamlara baxmayaraq, bu gün görüşməyimizə görə sizə təşəkkür edirəm. Biz razılaşdıq ki, danışıqlarımızı davam etdirəcəyik və bizim hökumətin üzvləri televizor vasitəsilə deyil bir-birinin yanına gəlməklə səfər mübadiləsi aparacaqlar. Sizi Belarusa dəvət etmək istəyirəm. İndi növbə sizindir. Sizi gözləyəcək. Xüsusən ona görə ki, dünən biz sizin Belarusa səfərinizin əsas bəndlərini, Belarus ərazisinə gedəcəyiniz ayrı-ayrı -ayr yerləri və müəssisələri nəzərdə tutduq. İlham Heydər oğlu, bir daha vurğulamaq istəyirəm. Siz bunu bilirsiniz. İstəyirəm ki, ölkə rəhbərləri, Azərbaycanın digər rəhbərləri Və xalq bilsin ki, biz həmişə sizin və ölkənizin etibarlı dostları olmuşuq və dostlar kimi qalacağıq. Sağ olun. Rukovoditeli strany znali drugiye rukovoditel i narod Azerbayjana. My vsegda byli i ostanemsya nadёzhnymi druz'yami vashimi i vashche strany. Spasibo. Sağ ol.